General Mayor Taşimov Polat kahramancasına ön katta şehit olmuş. Onunla bir yerde Polkovnik Mirza Vilgar da şehit oldu. Tovuz hadiselerinden bir il geçib. Keçən il bu vaxtı elə bu saatlarda hər kəs ifadə edilə bilməyəcək qarışıq hisslər yaşayırdı. Məyusluq, qisas, qəzəb, səbirsizlik. Bütün bu qarma-qarışıq hisslərə bulaşmış vücudumuzu az sonra küçələrdə, meydanlarda, yürüşlərdə, parlament binasının önündə tapacaqdıq. Hamı bir nəfər kimi torpaqlarımızın nəhayət azad edilməsini istəyirdi. Qurbanlarımız vardı. Başda şəhid generalımız Polad Həşimov olmaqla ondan çox hərbiçimiz Qara Qayanı öz qanları ilə suvarmış, vətəni sona kimi müdafiə etmiş və geri dönməz bir prosesin başlanğıcını qoymuşdular. Aylar sonra hər bir Azərbaycan vətəndaşı silaha sarılıb, vətən uğrunda savaşlara qatılıb, düşmənləri əzəli torpaqlarımızdan bir dəfəlik qovacaqdı. Artıq hər şey fərqlidir. Yəqin ki, şəhidlərimizin ruhu da şaddır. Tam bir il sonra o tarixə baxdığımızda nələri görürük? Bu sualı Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğluya ünvanladıq. Partiya sədri Tovuz hadisələrinin də bütöv bir prosesin bir hissəsi olduğunu bildirdi. Əvvəl onu deyim ki, Tovuz döyüşləri aprel döyüşlərindən sonra Azərbaycan ordusunun nəinki Ermənistanın təxribatlarına qarşı cavab vermək iqtidarını olduğunu, həm də öz ərazilərini qoruya bil imkanda malik olduğunu və hətta düşmənin ərazilərinə belə keçmək iqtidarında olduğunu ortalığa qoydu. Bu döyüşlərdə Polad Həşimovun və onun yoldaşlarının şəhid edilməsi orada böyük bir təxribatın olduğunu üzə çıxartdı. Ona görə də 44 günlük müharibə demək olar ki, əksər Azərbaycan generalları buraxılmadı. Bu döyüşlər, Tovuz döyüşləri əslində baxsan Dağlıq Qarabağ müharibəsinin başlanacağının formal səbəbi oldu, amma elə Tovuz döyüşlərinin həm də məntiqi davamı oldu. Biz Tovuz döyüşlərində müdafiəni nə qədər güclü qura bildiksə, 44 günlük müharibədə hücumu da bir o qədər güclü təşkil edə bildik. İlham Əliyevin məlum bəyanatı əslində baxsan bütün dünyaya belə bir mesaj idi ki, biz Ermənistan ərazidən keçə bilərik, gücümüz var, keçmirik. Bu demək ki, Ermənistan da bizim ərazimizdən çıxmalıdır. Və 44 gün müharibədə elə məhz bunu bir ortalığa qoydu ki, ermənilər işğal olunmuş ərazilərdən çıxarıldılar. İstər aprel döyüşləri, istər Tovuz döyüşləri, istərsə də son 44 günlük müharibə bir prosesin üç ayrılmaz hissəsi idi ki, bu hər bir prosesdə, hər bir müharibədə beynəlxalq ictimaiyyəti maraqlandıran, Azərbaycan xalqını düşündürən müəyyən suallara cavablar tapıldı və beləliklə tam arxayınlıqla biz ərazilərimizi işğaldan azad edə bildik. Zaman keçəcək, şəhid qanları ilə suvarılmış bu vətən hər birimiz üçün daha müqəddəs, daha toxunulmaz olacaq. Eyni zamanda şəhidlərin ruhu əbədi olaraq bu torpaqlarda bizə nəzər yetirəcək. Sağ ol vətən!